Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 23 iyul saat 17:30 radələrində Respublikanın ayrı-ayrı bölgələrində bulud sistemi izlənilir. Kəlbəcər, Ağdərə, Böyük Qafqazın cənub yamacları və Mərkəzi Aranın qərb rayonları üzərində bulud sistemi müşahidə olunur. Qeyd olunan ərazilərdə lokal xarakterli yağışlar izlənilməkdədir. Radar məlumatlarına əsasən, qərb ərazilərində arabir güclənən qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin Respublikanın qərb ərazilərində arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Dolu düşəcəyi, çaylarda suluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimalı var.